Son 2 gün ərzində erməni terrorçuları şərti sərhəddə, xüsusilə də Basarkeçər rayonunun Zod istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəz mövqelərini müxtəlif növ atıcı silahlardan intensiv atəşə tutur, min atanlar, D-30 topları və ən əsası da kamikaze dronları tətbiq etməklə qəsdən törətdiyi təxribatların miqyasını genişləndirməyə çalışır. Eyni zamanda ötən sutka ərzində Ermənistan silahlı qüvvələri və Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən digər istiqamətlərdə yerləşən mövqelərimiz ümumilikdə 17 dəfə atəşə tutulub. Bütün istiqamətlərdə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, əməliyyat şəraiti nəzarət altındadır. Maraqlı məqam odur ki, erməni terrorçuları təxribatlar zamanı ən çox İran istehsalı olduğu ehtimal edilən kamikaze dronlardan istifadə edir. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumatda da təsdiqlənib ki, Ermənistan Zod istiqamətində zərbə puaları tətbiq edib. Başa çatmaqda olan həftə ərzində erməni təxribatları ilə yanaşı Azərbaycanın hərbi üstünlüyünün, hərbi qüdrətinin və beynəlxalq, eləcə də tərəfdaş ölkələrlə, xüsusilə də qardaş Türkiyə ilə hərbi əməkdaşlığının şahidi olduq. Belə ki, Azərbaycan ordusunun hərbçiləri Heydər Əliyev 2023, Anadolu Qartalı 2023, Qurtaran 2023 beynəlxalq hərbi təlimlərində iştirak edərək yüksək peşəkarlıq göstəriblər. Türkiyənin Konya şəhərində keçirilən Anadolu Qartalı 2023 beynəlxalq taktiki uçuş təlimində modernizasiya nəticəsində Su-25 hücum təyyarəsinə inteqrasiya edilən yeni uzaq məsafəli tuşlanabilən qanadlı sursat aviasiya silahının sınaq atışı nümayiş etdirilib. Atış zamanı təyin olunan yerüstü hədəf 25 km məsafədən yüksək dəqiqliklə məhv edilib. Yeni silahın effektivliyi yüksək qiymətləndirilib. Göründüyü kimi günü-gündən inkişaf edən, qarşılıqlı inam, etimad və dəstəyə əsaslanan Türkiyə-Azərbaycan əməkdaşlığı hərbi texnikaların yenilənməsinə müsbət təsir göstərir. Bu əlaqələr nəticəsində inteqrasiya edilmiş yeni sursat NATO standartındadır. Bununla da Su-25 hədəfləri daha uzaqdan və daha dəqiq vura biləcək. Beləliklə, təyyarənin təhlükəli ərazilərə yaxınlaşmadan tapşırıqlarını təhlükəsiz şəkildə tamamlaya bilməsi təmin edilir. Həftə ərzində Türkiyə müdafiə sənayesi sahəsində yeniliklərə və ilklərə imza atdı. Belə ki, dünyada ilk dəfə Türkiyə pilotsuz uçuş aparatından qanadlı raket atıb. Türkiyədə Akıncı PUA-sından Çakır adlı qanadlı raketin sınaq buraxılışı uğurla həyata keçirilib. Eyni zamanda Türkiyənin uzaq məsafəli raketi də uğurla sınaqdan çıxıb. Hava hücumundan müdafiə sistemində yenilik hesab edilən və Türkiyə səmasının qoruyucusu olan Sipər son sınaqda hədəfi uzaq məsafədən dəqiq vurub. Bundan başqa, Türkiyənin Raketsan istehsalı Tayfun ballistik raketinin sınaq görüntüləri yayımlanıb. Raketsan şirkətinin istehsal etdiyi Bora ballistik raketinə bənzəyən Tayfun raketi indiyə qədər Türkiyənin ən uzaq mənzilli raket sistemi hesab edilir. Nərman Sultanoğlu, Heydər Həsənli, Missiya TV.